Ərəb xilafəti. İslama qədərki ərəblərin həyatı. Ərəblər Asiyanın cənub-qərbində yerləşən Ərəbistan yarımadasında yaşayırlar. Oturaq ərəblər həmin dövrdə ticarət və sənətkarlıq, əkinçilik və bağçılıqla məşğul olmuşdurlar. Köçəri ərəblər, yəni bədəvilər, səhrə adamları isə əsasən maldarlıqla məşğul olmuşdurlar. Dəvəni səhra gəmisi, yük gəmisi adlandırmışdırlar səhrada suzluğa dözdüyünə görə. Dinc dövrdə Ərəbləri ağsaqqallar idarə etmişdirlər, müharibə zamanı isə xüsusi başçılar, şeyxlər seçilmişdir. Bu dövrdə ərəblər arasında bütpərəslik geniş yayılmışdır. Qədim bütpərəst məbədlərindən biri Məkkədə Kəbə adlanan bu məbəddə yerləşirdi. 6-cı əsrin sonlarında təsərrüfatın inkişafı ilə əlaqədar ərəb cəmiyyətində dəyişikliklər baş verdi. Qəbilə daxilində bərabərsizliklər dərinləşirdi, Münbi torpaqlar uğrunda mübarizə getdikcə şiddətlənirdi. 610-cu ildə İslam dini meydana gəldi. İslam dininin meydana gəlməsi ərəb cəmiyyətində feodal münasibətlərinin yaranma prosesini xeyli sürətləndirdi. Və Allah tərəfindən peyğəmbərə verilən əmr idi ki, 610-cu ildə Allah tərəfindən ilk vəhylər Məhəmməd peyğəmbərə göndərilmişdir. Bu çağırışa qoşulanlara müsəlm, yəni Allah'a itaat edən adlanmışdır. Müslüman sözü də bu sözdən meydana gəlmişdir. 622-ci ildə Məkkədən Yəsribə, yəni Mədinəyə hicrət, köç baş vermişdir. Mədinə peyğəmbər şəhərinə çevrilmişdir. 624-cü ildə Bədr döyüşündə müsəlmanlar düşmənlərinə qalib gəldilər. Bu hadisədən sonra müsəlman icmasının gücü və nüfuzu daha da sürətlə artmağa başladı. 630-cu ildə Ərəb dövləti yarandı. Məccə bütün müsəlmanların müqəddəs şəhəri oldu. 632-ci ildə Məhəmməd peyğəmbər dünyasını dəyişdi və ondan sonra onun işini xəlifələr, müavinlər, peyğəmbərin davamçısı, varis davamçı adlanan şəxslər idarə etməyə başladılar. 632-661-ci il ilk 4 xəlifənin dövrüdür. Bu dövrdə xəlifələr Seçki yolu ilə hakimiyyətə gəlmişdir. İlk 4 xəlifə Əbu Bəkr, Ömər, Osman və Əli olmuşdur. Bu xəlifələr düzgün yolla gedən insaflı adını daşımışdırlar. Onların dövründə İslam dünya dini səviyyəsinə qalxdı və möhkəmləndi. 636-cı ildə Yarmuk döyüşü baş vermişdir. Bizansın hakimiyyəti altında olan Suriya, Fələstin və Misir işğal olunmuşdur. 651-ci ildə Ərəblər Sasanilər dövlətini süquta uğratmışdır. Bizansa yürüş edib Konstantinopolu mühasirəyə almışdırlar. Lakin Bizans Yunan alovunun köməyi ilə Ərəb ordusunu məğlub etmiş və paytaxtını işğaldan qorumuşdur. Əməvlər korumuşdur. Bu dövrdə ərəblərlə xəzərlər arasında ilk döyüşlər baş vermişdir. İlk 4 xəlifənin hakimiyyətindən sonra ə, xilafətdə Əməvilər sülaləsi hakimiyyətə gəlmişdir. Əməvilər sülaləsi 661-750-ci illərdə hakimiyyətdə olmuşdur. Bu dövrdə xilafətin paytaxtı Dəməş şəhəri idi. 705-ci ildə Albaniya dövlətini suqut etdirmişdir ərəblər. Şimali Afriqanı işğal etmişdirlər. Cəbəlutariq boğazından keçərək 711-ci ildə İspaniyanı tutmuşdurlar. Cəbəllutariq ərəb sərğərdəsi Cəbəl Əl-Tariqin adı ilə adlandırılıb. Veskod ordusunu məğlub etmiş, Avstriyadan başqa bütün Piriney yarımadası ərəblərin təbəliyinə keçmişdir. Bu bütün Avropanı vahiməyə salmış franklar bütün qüvvələrini cəmləmiş və Qaliyə daxil olan ərəblərin qarşısını kəsmişdirlər. 732-ci ildə Poatiyə yaxınlığındakı döyüşdə franklara məğlub oldular və geri çəkilməyə məcbur oldular. Əməvilər sülaləsi dövründə də Xəzərlərlə müharibələr davam etmişdir. Əməvlər sülaləsindən sonra hakimiyyətə Abbasilər sülaləsi gəlmishdir. Abbasilər sülaləsi 750-1258-ci illərdə hakimiyyətdə olmuşdur. Abbasilər sülaləsinin dövründə xilafətin paytaxtı Bağdad şəhəri idi. Bu dövrdə ərəblər 751-ci ildə Çinə yürüüş etmişdirlər. Talas döyüşündə Çin ordularını məğlub etmiş, lakin daha şərqə doğru irəli getməmişdirlər. Xəzərlərlə mübarizə bu dövrdə başa çatmışdır. 9-cu əsrdən etibarən ərəb ordusuna türk sərkərdələri başçılıq etməyə başlamışdırlar. Xilafətdə siyasi hadisələrdə türklər mühüm rol oynayaraq xəlifələrin seçilməsində iştirak etmişdirlər. Bu dövrdə Ərəb xilafətinin sərhədləri Atlantik okeanı sahillərindən Çin və Hindistana qədər olan geniş bir ərazini əhatə etmişdir. Xilafətin tənəzzülü və dağılmasının səbəbləri ərazisində baş verən isyanlar, iri feodal­ların əmrlərin güclənməsi, mərkəzi hakimiyyətə qarşı çıxıb müstəqilliyə can atması və daxili çəkişmələr. Bu isyanlardan Mərkəzi Asiyada müqənnə isyanı baş vermişdir. Müqənnə üzü örtülmüş, niqablanmış, kəfənə bürünmüş demək idi və Azərbaycan da isə xurramilər hərəkəti baş vermişdir. Bütün bunlar xilafəti zəiflətmişdir. İlç olaraq mərkəzi hakimiyyətdən Kordova əmrliyi, Mərakeş, Əlcazayr, Tunis, Liviya, Yeman və Xorasan əraziləri ayrılmışdır. İspaniyada 756-cı ildə müstəqil Kordova xilafəti yaranmışdır. 9-cu əsrdə Misir, Mərkəzi Asiya, İran və Əfqanistan da xilafətdən ayrıldı. Mərkəzi Asiya və Azərbaycanda türk müsəlman Sülalələri hakimiyyəti ələ keçirdilər. Xilafətin təbiliində təkcə Ərəbistan və Mesopotamiya torpaqları qalmışdı. 11-ci əsrin ortalarında Səlcuq Türkləri bu ərazilərə yürüş etmişdirlər. 1055-ci ildə Səlcuqlar Bağdad şəhərini tutdular. Abbasilər aslı vəziyyətə düşdü. Xalifə yalnız dini hakimiyyətini saxlaya bildi. Səucubların yürüüşləri Xilafətin suqutunu yaxınlaşdırdı. 1258-ci ildə Monqollar Bağdadı tutdular və Xilafətin varlığına son qoydular. Bu dövrdə əhali dən xəraç adlanan torpaq vergisi alınırdı. Zəkat və xums vergisi müsəlman əhali öz gəlirlərindən verirdi. Cizye can vergisi demək idi. Bu dövrdə Bağdad dünya şəhəri adlandırılmışdır. Dövləti xəlifə idarə edirdi. Xəlifə həm də ali baş komandan hesab edilirdi. Ölkədə ayrı-ayrı sahələri idarə etmək üçün divanlar yaradılmışdır. Xəlifə qohumlarını və yaxın adamlarını xilas fəthdə olan vilayətlərə canişinlər təyin etmişdir. Belə canişinlərə əmirlər deyilirdi. Əmir yerli əhalidən vergi toplayıb bu vergi hesabına həm məmurları, həm də əyalətdəki qoşunu saxlayırdı. Bütün ərazilərdə rəsmi danışıq və yazı dili ərəb dili idi. İşğal etdikləri ərazilərdə möhkəmlənmək naminə ərəblər köçürmə siyasətindən istifadə edirdilər. Ərəvestandan ərəb ailələrini xilafətin işğal olunmuş ərazilərinə, sərhəd bölgələrinə köçürürdülər. Xilafətə sadiq olan şəxslərə mükafat olaraq torpaqlar viyerlərdi. Ərəb xilafətində müxtəlif torpaq sahibliyi formaları olmuşdur. Divan torpaqları dövlətə məxsus torpaqlar idi, xalisə torpaqları hakim sülaləyə məxsus idi, mülk feodalə məxsus idi. Ərək torpaqları dini idarələrə məxsus olan torpaqlar idi. İqta torpaq sahibliyi isə şərti torpaq sahibliyi idi. Xidmətə görə verilirdi. İcma torpaqları isə kəndlilərə məxsus olan torpaqlar idi. Ərək xilafəti haqqında bu qədər.